biz daima nəinki sabah ümumiyyətlə bütün oyunlarımızda biz ümumiyyətlə biz şəhidlərimizi fikirləşmişik, düşünmüşük və mən də hələ bildirmişəm ki, bu komandanın adı, mahiyyəti, yəni dəyəri nədir? Bu adı biz həmişə çalışmışıq qoruyub saxlamağa. Və sabahki oyunda da bəlkə futbolçulara hansısa bir belə deyək, psixoloji təsiri olacaq istər-istəməz. Çünki belə bir hal olmuşdu. Biz oyuna hazırlaşırdıq, amma bütün günü məlumatlar alırdıq, bütün günü baxırdıq. Elə nə qədər bacardıq internet saytlarında, nə qədər bacardıq digər şəxslərdən. Eləcə də sabah biz çalışacaq yenə işimizə məsuliyyətlə yanaşmağa və yaxşı bir nəticə etmək üçün meydanda inanıram ki, futbolçularım hər şey eləyəcəklər.